bu vətəndaşın evi, yəni hal-hazırda yaşadığı evi. Yəni uçulub dağılıb gördüyünüz kimi. Bu podvalı dağılıb tökülür. Çiğ kərpicdən su dolan. Yəni bu belə deyildi, uçulmaq üzrə olan evdir. Kanalımıza müraciət edən Xaçmaz rayon Qaraçı kənd sakini Vasif Talıbov bildirir ki, onların yaşadıkları kərpiz ev qəzalı və təhlükəli haldadır. O əlavə edir ki, onun 4 oğlu var və ünvanlı sosial yardım almaq üçün müraciət etdiyini, lakin ona imtina cavabının gəldiyini deyir. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini və ona sosial yardımın verilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Məsələ nədir? Deməli, bu vətəndaşın evi. Yəni hal-hazırda yaşadığı evi. Yəni uçulub dağılıb gördüyünüz kimi. Bu podvalı dağılıb tökülür. Çiğ kərpicdən su dolan. Yəni bu belə deyildi, uçulmaq üzrə olan evdir. Uçulmaq üzrə olan evdir. Yəni hələ vəziyyətindən də gördüm ki, yəni köhnə evdir. Yəni nə gündədir də belə deyil. İndi bu evin içini çəkəcək. Bir də ki, yəni axırda qeyd edəcək, yəni sosial ki yardım üçün müraciətli vətəndaş yəni ona imtina verilir də həmişə. Yəni bu cür evdə, bu cür şəraitdə yaşayan bir ailəyə imtina, yəni yardımdan imtina verilməsinin səbəbini yenə deyirəm inşallah çatdırıcı. Yəni bunu hansı əsasla veriblər? Yəni bundan öz vicdanlarda həmən o qurumun ailənin durumu. Sağ ol. Aleyküm salam. Bax, maşallah, bax. Səfrim, sənin 4 oğlun oldu. Hə, biri dükandadır. Bax, bu xala, yəni qardaşın, belə deyir, vətəndaşın anasıdır. Pensionerdir, vəziyyəti. Yəni ki, pensiya alıram, gecə bilmirəm oğlum. Gecə bilmirəm. Allah canını sağ eləsin, Allah kimi uşaqlar bir... Vəziyyət çətin. Gəlib çəkiliş edirlər, hər yalvarın, baxma oğlum. Vəziyyət nədir, nədir, pisində yatırıq. Ev uçur dalınız, bax uçur, valla. Bax, köhnə evdir. Nə belə deyəm? Həmən o imtina verən insanları gətirib çox yox. Bircə ay. Bircə ay, bir həftə burada görüm yaşayarlar mı bu vəziyyətdə, bu şəraitdə? 10 gün burada yaşaya bilməzlər. Baxın da vəziyyətə, bax. Mümkün deyil. Yəni pəncərələrə ədyal tutulub ki, soyuqdan. Bu ən azından bu uşaqlar ki var, belə deyildi, özü də bilir ki, biz müharibə şəraitində idi, şükür Allah torpaqlarımızı almış o. Yəni baba bu uşaqlar var, gələcəyin əskərləridir ən azından. O yəni öz vicdanlarını qoysunlar qabaqlarına. Kanal 13 olaraq məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondunun Departament Müdürü Rəşad Mehdili ilə əlaqə saxladıq. Onun sözlərinə görə, ünvanlı dövlət sosial yardımı ilə bağlı müraciət edən Xaçmaz rayon sakini Talıbov Vasif Qulaməli oğlunun ailəsinə ünvanlı dövlət sosial yardım təyin edilməməsinə səbəb onun istifadəsində nəqliyyat vasitəsinin olmasıdır. Belə ki, 19 yanvar 2022-ci il tarixində müraciəti ilə bağlı ailənin maddi məişət şəraitinin müayinəsi aparılarkən ailənin istifadəsində nəqliyyat vasitəsi olduğu aşkarlanıb. Vasif Talıbov həmin nəqliyyat vasitəsinin adına olmadığını, lakin istifadəsində olduğunu bildirib. Ailənin mülkiyyətində və ya istifadəsində nəqliyyat vasitəsi olduqda dövlət tərəfindən reabilitasiya məqsədləri üçün verilmiş nəqliyyat vasitələri istisna olmaqla ünvanlı dövlət sosial yardımı təyin edilməsindən imtina edilir. Vətəndaşın müraciəti ilə bağlı əlaqə saxlanılıb və ətraflı izahat verilib. Vasif Talıbov bu gündə yenidən elektron müraciət edib və hazırda müraciətinə baxılır, deyə Rəşad Mehdili bildirib.